Vətəndaşları qəbul edib. Nazirliyin struktur bölmə rəhbərlərinin iştirakı ilə keçirilən qəbulda Şəmkirlə yanaşı Qazax, Toğuz, Axsafa rayon sakinlərinin müraciəti dinlənilib. Vətəndaşlar əsasən yol infrastrukturu və nəqliyyat məsələləri ilə bağlı kəndlər arası və kənd daxili yolların bərpası, körpülərin salınması, yeni avtovağzalın tikilməsi, işə qəbul və digər məsələlərlə bağlı müraciətlər səsləndirib. Qəbul zamanı qaldırılan məsələlərin bir çoxu yerindəcə həllini tapıb, digər müraciətlərin araşdırılaraq həll olunması üçün Nazirliyin aidiyyatı strukturlarının rəhbərlərinə müvafiq tapşırıqlar verilib.